Öncü onu da nəzərinizə çatdıraq ki, kanalımız erməni dığaları tərəfindən şikayet olunur. Bizə dəstək üçün kanalımıza abunə olub videonu bəyənib və şərh yazmağı unutmayın. Turan İnformasiya Agentliyinin araşdırılması nəticəsində müəyyən edilib ki, Renesans Co. 1998-ci ildən Azərbaycanda pambıq biznesinə nəzarət edir. Bu şirkət haqqında kommersiya hüququ, şəxslərin reyestrindən aktual məlumatlar dövlət vergi xidməti tərəfindən gizlədilir. Şirkətin direktoru onun nizamnamə kapitalının miqdarı haqqında heç bir məlumat yoxdur. Məlumata görə 2006-cı ilin martında şirkət 100% fiziki şəxs Azərbaycan rezidenti Hikmət Abuzər oğlu İsmailova məxsus olub. Həmin vaxt Renesans Cold İstehsalat Kommersiya MMC'nin 80% pay iştirakının sahibi olub. Sonuncu şirkət pambıqçılıq və emalı bazarında o cümlədən toxuculuq sənayesində inisarçı olmaqla yanaşı həm də aktivində kommersiya daşınmaz əmlakə malikdir. Sonuncu şirkət pambıqçılıq ve emalı cümlədən toxuculuq sənayesində inisarçı olmaqla yanaşı həm də aktivində kommersiya daşınmaz əmlakə malikdir. Hikmət İsmailov Asiqorta ASİC Sığorta şirkətinin 100%lik təsisçisidir. O, həmçinin AFB Bank ASİC-nin səhmlərinin 99,64%-nə, Bank of Bakının səhmlərinin isə 31,11%-nə sahibdir. O, Azdemir, ILT və CİSP şirkətlərinin sahibidir. Hikmət İsmailovun Invest Professional Real Estate Service, Food Ansna Group, Gilan Finç Group, Promenade Properties, Azcold və Avant Trading şirkətləri məxsusdur. Hikmət İsmailov Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun bacanağı da Katon Holdings MMC'nin nizamnamə kapitalı 300,4 milyon manat istehsalat kommersiya nizamnamə kapitalı 357,2 milyon manatlar hər iki şirkətin direktoru Rövşən Həsənoğlu Həsənovdur.